Azərbaycanda general istifa verdi. Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertiza Mərkəzinin rəisi, 3-cü dərəcəli dövlət ədliyyə müşaviri, ədliyyə general-mayoru Fuad Cavadov istifa verib. Hurriyet.org Qafqaz İnfo'ya istinadən xəbər verir ki, Fuad Cavadov öz istəyinə uyğun olaraq vəzifəsindən azad olunub. Artıq Ədliyyə Naziri Fikrət Məmmədov bu vəzifəyə təqdimat verib. Sözü gedən vəzifə Baş Prokurorluğunun dövlət ittihamının müdafiəsi üzrə idarəsinin keçmiş rəisi, 3-cü dərəcəli dövlət ədliyyə müşaviri, ədliyyə general-mayoru İlqar Cəfərova həvalə edilib. İlqar Cəfərov bundan öncə Ədliyyə Nazirliyi katibliyinin rəisi olub. Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertiza Mərkəzindən məlumatı təsdiqləyiblər. Qeyd edək ki, Fuad Cavadov eyni zamanda Mərkəzi Seçki Komissiyasının üzvüdür.